Bak, devam edelim. Deməli, birinci sinirlə danışırıq müəyyən şəxsi cümlələrlə. Müəyyən şəxsli cümlələrlə. Yəni, bayaq dedik ki, şəxs deyəndə biz müftərat nəzər durur. Müəyyən şəxsi cümlə nə deməkdir? Müəyyən şəxsi cümlə o deməkdir ki, mübtəda var, yəni mübtəda cümlədə iştirak edir. Qısa lafını yazıram. Mübtəda var və ya onu bərpa edə bilir. Bərpa edə bilirik. Bir daha qeyd edirəm ki, mübtədanı bərpa edə bilirik anlayışı müəyyən şəxsi cümləyə aiddir. Və müəyyən şəxsi cümlələr, deməli, xəbəri bütün şəxslərdə ola bilər. Xəbəri bütün şəxslərdə ola bilir. Şəxslərdə ola bilir. Müəyyən şəxsi cümlələr ismi və feili xəbərli ola bilir. Feili xəbərli ola bilir. Yəni, bunların müəyyən şəxsi cümlələrin imkanları belə deyil, daha genişdir. Məsələn, deyək ki, buradan yazıram ki, biz şəhərə getdik. Yəni, sən əgər testdə işləyirsən, faktiki olaraq görürsən ki, xəbərimiz burada, müftada da buradadır. Qeyd şəxsi, bu tipli cümlədir. Necə cümlə olacaq? Müəyyən şəxsli cümlə. Yəni, bunun heç bir istisnası filanı yoxdur. Xəbər burada, müftada da burada. Və yaxud, müftada buraxılıb, deyirəm ki, onu evdə gördüm. Bəli, xəbər burada gördüm ki, xəyalan bərpa edirik mən. Mübtədanı bərpa elədim. Deməli, bu nədir? Müəyyən şəxsi cümlələr. Bax, yadda saxlamaq lazımdır ki, və buradan qeyd kimi yazıram, qeyd. Üçüncü şəxsin cəmində buraxılmış mübtədanı bərpa eləmək olmaz. Cəmində, bax, qeyd edirəm. Buraxılmış mübtədanı bərpa etmək olmaz. Düzdür, bu sizə rahat gələ bilər. Məsələn, fərqə baxın. Yazıram ki, onlar evə getdilər. Biz burada nə dedik? Mübtəda var. Düzdür, getdilər kim? Onlar. Mübtədanı faktiki olaraq gördüm. Burada da cümlədə iştirak edir. Qeyd şəxsi. Bu necə cümlədir? Müəyyən şəxsi cümlə. Amma bu cümlə belə olsa ki, evə getdilər, deyə bilərsən ki, ay müəllim, axı mən bunun mübtədasını bərpa edə bilərəm, xəyalən onlar. Amma diqqətli olsanız, baxıb deyərsiniz ki, hə, demək, üçüncü şəxsin cəmində buraxılmış mübtədanı bərpa etmək olmaz. Mən düzü bura yaza bilərəm, onlar, uşaqlar, evdəkilər və s. və ilə. Amma olmaz. Müəyyən şəxsi cümlədə bərpa etmək deyəndə, biz yalnız birinci şəxsin təkini və cəmini, ikinci şəxsin təkini və cəmini, üçüncü şəxsin isə təkini bərpa edə bilərik. Yəni, bu cəmini, burada yəni, üçüncü şəxsin cəmini biz bərpa edə bilmərik. Çünki, əgər cümlənin xəbəri üçüncü şəxsin cəminəsə, mübtəda orada yoxdursa, avtomatik olacaq qeyri müəyyən şəxsi cümlə. Yadımızda qalar? Bu belə.